Salam dəyərli YouTube izləyicilərimiz, bugün sizə çox təcili, əlim yandı da, şəxsi tikili və bütün əşyaları ilə birlikdə satışa çıxan belə bir gözəl həyət evimizi təqdim edəcəm. Evimizin sənədi də Kupçadır, xüsusi mülkiyyətdir. Evin yerləşdiyi yer Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. 217 nömrəli marşrut yolunun cəmi 200 metr məsafədə yerləşir, məhləsinə qədər asfaltdır. Ümumilikdə 3 sot torpaq sahəsində yerdən 6 daş kürsüdə tikilib. 2 mərtəbəlidir, 5 otaqdan ibarətdir. Evin həyətində bir neçə növdə meyvə ağacları da var. Evin padvalına da girişi var. Hər tərəfdən zabordan məsafəsi saxlanılaraq tikilib. Qazı, suyu, işığı daimi fasiləsizdir. Bütün sayğacları qoyulub. Evin tikintisi zamanı satış nəzərdə tutulmamışdı. Ehtiyac olduğuna görə ev satışa çıxdı. Mərtəbə arası monolit betondur. Evin alt hissəsi də beton və dörd bir tərəfdən qoşadaşla tikilib. Kanalizasiya xətti də birbaşa mərkəzi sistemə qoşulub. Bu evin ön hissəsi. İndi isə daxil olaq, evin içərisi ilə də sizi tanış edin. 5 otaq, 240 kvadrat evin ümumi sahəsidir. Birinci mərtəbədə yerləşən hamamı sanitar qovşağı ayrı-ayrılıqdadır. İkinci mərtəbədə isə yataq üçün, otağı üçün nəzərdə tutulub. Birinci mərtəbədə istilik sistemi kombidir. İkinci mərtəbənin hər tərəfi istipoldur. Pəncərəsinin reşotkasına qədər qoyulub, evin içərisində çox cüzi təmir tamamlanma işləri qalıb. Videoda gördüyünüz bütün əşyalar qalır, tək televizordan başqa. Qalan nə əşyə görsəz, xaldinikdən tutmuş qaz pesinə qədər hamısı satış zamanı evin içində qalacaq. İndi isə keçək mətbəxinə. Bu da evimizin mətbəxi. Qiyməti 135 min manat deyilir. Real alıcıya qiymətdə indirim ev sahibi tərəfindən olunacaq inşallah. Pollar laminatdır. Qalxaq evin ikinci mərtəbəsinə. Hamamı sanitar qovşağı da orta təmirlidir. Pləşənin alt hissəsi isə kladovkadır. Məlumatları sizə bir daha təkrar edirəm. Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. 217 nömrəli marşrut yolundan cəmi 200 metr məsafədə. Qapısına qədər asfalt. Evin pləşənləri də hamısı betonla yığılıb. 3 sotun içindədir. Yerdən 6 daş kürsüdə tikilib. Sənədi Kupçadır, xüsusi mülkiyyətdir. Kupçadan əlavə evin layihəsi də çəkilib. Qiyməti 135 min manat. Real alıcılarımıza qiymətdə indirim ev sahibi tərəfindən olunur. Bu otağın təmir əşyaları hamısı alınıb. Digər otaqdaydı lazım olan əşyalar. Evin hər bir divarı qoşadaşdır. Burada sanitar qovşaq var. Gördüyünüz kimi orada təmirsizdir. Bu da sonuncu yataq otağı. Evlə bağlı əlavə sualınız olarsa zəng edərək məlumat ala bilərsiniz. Videomu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.